Salam dəyərli müəllimlər, hər vaxtınız xeyirli olsun. Mən Asper Elizayeva. Bu videoda sizlərə İpici Tədris Mərkəzinin 2-ci ümumi metodika sınaq imtahanında istifadə olunan 10 sualın sizə izahlarını çatdırıram və başlayaq 1-ci sualımızdan. 1-ci sualımız klasterdir. Klaster işləmək üçün biz baxırıq. Klaster nəyə ilə bağlıdır? Nəyə ilə bağlıdır? İş formaları ilə bağlı. Bizim 4 iş formamız var: fərdi iş, cütlərlə iş, qruplarla iş və bütün siniflərlə iş forması. Sağ tərəfdəki variantları oxuyuruq, ifadələrə oxuyuruq, görək hansı iş formasından söhbət gedir. Şagirdlər arasında xoş münasibətin olmaması bu iş üsulunun uğursuz olmasına səbəb olur. Baxın Arılarındakı münasibət yaxşı deyilsə, deməli onlar cütlər formasında işləyə bilməyəcəklər. Cədidlərin yoldaşı ilə qarşılıqlı fikrini bölüşərək ortaq nəticəyə gəlməsinə imkan verir. Baxın, yoldaşları demir, yoldaşı ilə. Deməli, bir nəfərlə, kimlənsə bir nəfərlə qarşılıqlı fikir bölüşürlər. Deməli, burada 2 nəfər işdir. Bu nədir? Cütlərlə İş forması və cavablarda nə götürməliyi? Cütlərlə iş formasına aid olan xüsusiyyəti. Proses qaydalarla tənzimlənməsə, sinifdə xatiq səsçüy yarana bilər. Dəyərli müəllimlər, bu bütün siniflə işə aiddir. Elə qrupla işdə də biz qrup qaydalarını düzgün qoymasaq, səsçüy işçüdar səsçüydən çıxıb xatiq səsçüyə çevrilə bilər. Əsasında özünü qiymətləndirmədən istifadə dayanır fərdi iş formasının. Müsbət cəzalandırmadan istifadə öyrənməyə müsbət təsir edir. Bu behaviorizmə aidd iş formalarında da belə bir şey yoxdur. Şagirdlərə yoldaşının emosional vəziyyətini duymağa şərait yaradır. Hə, bax bu məhz cütlərlə iş formasına aidd. Bilirsiz niyə? Yoldaşlarından demir, yoldaşının. Deməli, bir nəfərlə söhbət gedir. İki nəfər işləyir, bir nəfər o birinin emosional vəziyyətini doyur. O empatiya yaradır da onun yerinə özünü qoya bilər. Qarşılıqlı bir-birini anlayırlar, başa düşürlər. Bütün şagirdlərin prosesə cəlb olunmasında bütün siniflərlə iş formasındadır. Cavab cütlərlə iş D variantı. Gedək ikinci sualımıza. Tənqidi təfəkkürlə bağlı doğru olan fikirləri müəyyən edək. Tənqidi təfəkkürə malik şəxslər obyektiv fikirlərini, öz şəxsi fikrini şəxsi seçiminindən üstün tuta bilirlər. Bu yanlışdır. Tənqidə təfəkkürün malik şəxsi nə öz şəxsi seçimliyini üstün tutmur, nə öz şəxsi obyektiv fikrini üstün tutmur. O, dəlillə, sübutla, arqumentlər gətirib etibarlı mənbələrdən fikirlər ortaya qoyur. 1-ci səftdir. 2. Bu təfəkkürə malik şəxslər yeni nəticələr əldə etmək üçün mövcud fikirləri yenidən araşdırırlar. Burda bəziləri yeni sözünü görür, elə bilər bu yaradıcı təfəkkürə aiddir. Yox, bu elə tənqidə təfəkkürə aiddir. Yəni baxır ki, lazım qədər dəliliyi sübutu yoxdur. Gedir başdır. Yeni etibarlı mənbələrdən yeni fikirlər, yeni dəlillər, sübutlar araşdırmaya. Bax bu daha tənqidi təfəkkürə aiddir. 2-ni götürdüm. Tənqidi təfəkkürə malik şəxslər problem həll edərkən hansı yolun daha səmərəli olduğunu təsbit edə bilirlər. Bəli, bir şeyin bir problemi səmərəli həll edə bilmək tənqidi təfəkkürün göstəricisidir. 3-ü də götürdüm. Bu təfəkkür problemin həlli üçün fərqli ideyaların törəməsinə xidmət edir. Bax 4 artıq yaradıcı Təşəkkürlüdür, çünki fərqli ideyalar, yeni ideyalar, ə, müxtəlif ideyalar nəzərdə tutulur. Mənə lazım olan tənqidi təfəkkürə aid cavab 2, 3-dür. Gəldik 3-cü suala. Azərbaycanın ən qədim rəqslərinə yalnız nümunə gətirmək olar mı? Sualını səsləndirən müəllim şagirdlərin bununla bağlı nümunələr səsləndirmələrinə çalışır. Bu fəaliyyət şagirdlərdə hansı səriştədən formalaşdırılmasına, pedaqoji prosesin tələblərindən hansının reallaşmasına xidmət edir? Dəyərli müəllimlər, Yallı bizim ən qədim rəqslərimizdəndir və milli dəyərlərimizi, Azərbaycanın milli dəyərlərini özündə əks etdirən bir folklor nümunəsidir. Düzdümü? Burada da bax bu Yallı ilə bağlı uşaqlara hər hansı informasiya vermək, onların bunu anlamasına, başa düşməsinə, bu haqqda məlumatlı olmasına bizim çaba göstərməyimiz onlarda milli ruhu, milli dəyəri formalaşdırdığı üçün bu şəxsiyyət yönümlülük tələbini formalaşdırır uşaqlarda. Daha doğrusu müəllim şəxsiyyət yönümlüyə əməl etmiş olur. Amma uşaqlarda formalaşdırılan səriştə isə milli kimliyindəki milli iftixar hissidir. Cavab D variantı. Gəldik 4-ə. Şagird sinifdə, daha doğrusu şagird çində çində fəidal münasibətlərinin yaranmasını, inkişafını onun coğrafi və siyasi mövqeyi ilə əlaqələndirir. Verilən tapşırıq biləyin, təfəkkürün hansı növünə, idraki sahənin də hansı mərhələsinə uyğundur? Dəyərli müəllimlər, əlaqə yaradabilmək üçün həmin konsepsiyalar haqqında anlayışımız olmalıdır, dərk etməliyik, başa düşməliyik ki, əlaqələndirmə apara bilək. Anlamaq mərhələsi də bu idraki taksonomiyanın anlamaq da aşağı təfəkkür səviyyəsinə uyğun gəldiyi üçün məntiqi təfəkkürdür. Əlaqə yaradabilmək üçün də konseptual bilimizdən istifadə olunur. Konseptual anlamaq məntiqi İş sulları ilə bağlı verilmiş variantların birində uyğunluq gözlənilməmişdir. Bax şərtə diqqət yetirin. Bəzən uyğunluq gözlənilmişdir o oxuyursuz gedib düz olanı götürürsüz. Bizdən səf olan istəndir. 3-cü tərəfi öz mövqeyinə inandırmağı tələb edən bəli debattır. Şagirdlər ölçülərinə görə fərqlənən qruplarla bir yerə yığılıb refleksiya eləyirlər. Bax burada böyük qruplar, xarici qruplar, kiçik daxili qruplar olur. Bəli, bu akvariumdur, düzdür? problemin həlli yollarını müsbət mənfi tərəfi müəyyənləşdirilir. Toxunuz bunu götürmüşdüz. Bu sinektikadır, müəllimlər, bu düzdür. Müsbət mənfi tərəf fəhləli olur deyilsəydi, o zaman bu qərar ağacı olacaqdı. C variantı düzdür, orada yanlışlıq uyğunsuzluq yoxdur. Dərs zamanı şagirdləri hərəkət İmkanı verən əyləncəli üsul sinif küncləridir. İnsertdə heç bir hərəkət yoxdur. Uyğunluq pozulan variant D variantıdır. Verilən cavabda yeni sualın çıxarılması prosesini əks etdirən isə bəlməz Sokrat dialoqu üsuludur. 6. İşə yeni qəbul olunan müəllim tədrisinin əvvəlində şagirdləri daha yaxşı tanımağı, fənnə bağlı bilik səviyyələrini öyrənməyi planlaşdırır. Bunun üçün şagirdlərə açıq tipli suallardan ibarət tapşırıq verir. Bu fəaliyyətlə bağlı verilənlərdən hansı doğrudur? Burada diqqət yetirin. Tədris ilinin əvvəlində müəllim ilin əvvəlində məhz şagirdlərin həmin fənn üzrə biliyi nə yerdədir, bilik səviyyələri, potensialı nə yerdədir? Onları daha yaxşı tanımaq üçün, nəticələrlə tanış olmaq üçün müəllim bunu yerinə yetirir. Deməli, müəllim diaqnostik qiymətləndirmə aparır da uşaqlarla. Sonra sual 7dir. Uşaqlarda verilən fikirlərdən biri effektiv müəllim-valdeyin münasibətinin qurulmasına aid deyil. Müəllim valdeyni çox narahat etməməli. Yalnız problem olduğu zaman dağ dorsa aiddir, aiddir. Özüm sizə deyirəm, özüm yanlış oxuyuram. Görürsüz, təbii ki bu yorğunluqdan ilə gəlir. E, aiddir. Aidd olan variant istənilir bizdən. Müəllim valideyni çox narahat etməməli. Yalnız problem olduğu zaman əlaqə saxlamaqaldı. Bu yanlışdır, müəllimlər. Təkcə problemdən ötürü, şikayətdən ötürü, mənfi şeylər söyləməkdən ötürü yox. Lazım gələndə uşağın uğurları ilə, nailiyyətləri ilə də bağlı biz, valideynləri narahat etməli. A yanlışdır. Valideynlər övladının məktəbdəki davranışından xəbərdar olanda məktəbə cərb olunmuş hesab olunur. Yəni valideyn onda otursun evdə, ancaq elə WhatsApp-la, ordan-burdan qonşudan, əqrabadan qohumdan xəbər tutsun, onda oldu məktəbə cərb olundu. Yox, bu yanlışdır axı. Məktəbə cərb olunmaq budur ki, məktəbə getsin, gəlsin, iclaslarda iştirak etsin. B yanlışdır. C. İclasların fərdi keçirilməsi müəllim-valideyn arasında münasibətə müsbət təsir edir. Bəli. Biri var, onun övladının nəticəsi haqqında Həm valideynə şəxsən, tək təklikdə, tək özünə məlumat verim. Biri var, ümumi iclasda mənfi nəticələrlə bağlı hamının içində söyləyim, o valideynlə pərt olsun, başını salsın aşağı, getsin, bir də gəlməsin. Təbii ki, C variantı valideyn münasibətləri ilə ə, valideyn münasibətlərinin qurulmasına müsbət təsir edəcək. D. İrin əvvəli müəllimin şagird davranışı barədə valideynə mənfi rəy bildirməsi onlar arasında effektiv münasibətin olacağına işarədir. İlin əvvəlində şagirdin davranışı bəyədə mən mənfi rəy bildirəmsə, necə yaxşı münasibət olacaq? Bu daha da küsəcək, valideyn inciyəcək. Tək mənfi rəylər şikayətlər etməməlikdə, müsbət tərəfləri də vurğulamalıyıq. E variantı. Valideynlə əlaqə yaradan zaman, müəllimin zəhrləri cavabsız qalsa da israrlı olmalıdır müəllim. Yəni yenidən başqa yollara əl atmalıdır, amma burada israrlı olmaq lazım deyil yazıldığı üçün yanlışdır. Gətdik 8-ci suala. Verilmiş fikirlərdən biri sinifin idarə edilməsi prosedurunə aid deyil. Əgər müəllimdə şagirdin diqqətini dərsə cəlb etmə bacarığı olsa, bu uşaqlarda akademik nailiyyətin yüksəlməsinə səbəb ola bilər. Hə, bu düzdür. Sinifin səmərəli idarə edilməsi müəllimdən tələb olunan səriştələrdən biridir. Bu da düzdür. Sinifin idarə edilməsinin strategiyasından düzgün istifadə olunsa, bu öyrənməni dəstəkləyici davranışın artmasına təsir edər. Bu da düzdür. Effektiv idarə olunan sinifdə müəllimlə şagirdin əməkdaşlığı müşahidə olunur. Bu da düzdür. Yanlış olan variant B-dir. Deyir zəif idarə olunan sinifdə də effektiv öyrənmə baş verə bilər. Xeyr, zəif idarə olunan sinifdə səs-küyl, xaos. Orda biz necə effektiv öyrənmədən e, söhbət aça bilərik? Orda uşaqların diqqəti necə dərslə də ola bilər? Təbii ki də onların diqqətləri yayılacaq, sinifdə bir xaos e, hökm sürəcək. B yanlışdır. 9-cu sual Şagird əsaslandırılmış qərar qəbul edərək qərarının nəticəsi üçün məsuliyyət daşıyır. Şagird daha çox xarakterin formalaşdırılmasının hansı mərhələsinə uyğun gəlir? Şahsiyətin inkişafı və formalaşması mövzusundan bildiyiniz kimi, xarakterin formalaşması 5 ardıcıl mərhələdən keçir. Ə, əxlaqi dəyərlərin olmadığı dövr, özünə yönəlmə dövrü, ənəllərlə ayaqlaşma dövrü, qeyrəsinə şuur dövrü, rasional şuur dövrü. Rasional şuur dövrü xarakterin mərhələsinin formalaşmasında ən üstün fillədir. Ən üstün mərhələdir. Əgər bir şəxs, yəni bu uşaq öz qərarının nəticəsinə cavabdehlik daşıyırsa, məsuliyyətini üzərinə götürürsə, deməli bu artıq yetkindir. Yeni yetməlikdən böyüyüb, yetkinləşib, rasional şuur dövründədir. 10-cu sonuncu sualımız. Müəllim dərslə yeni mövzunu tədris edir. Şagirdlərin anlamaları üçün yeni mövzu ilə bağlı misallar üzərində nümunə göstərir. Sonra şagirdlər mövzu ilə bağlı tapşırıqları edirlər. Müəllim isə səhfləri düzəltmək üçün onlara yol göstərir. Bu situasiya ilə bağlı doğru olan fikir odur ki, müəllim scaffoldin gedir də, uşaqların müvəqqəti dəstək olur, yardım edir, başa düşmələri daha yaxşı dərk etmələri üçün onlara bir növ nərdivan rolu oynamış olur. Yəni dəstək olmuş olur. Bəs scaffolding prosesi də yaxın inkişaf zonasında baş verdiyi üçün Öyrənmə prosesi yaxın inkişaf zonasında baş verir fikrini götürə bilərik. Yəni cavab C variantıdır. İzlədiyiniz üçün təşəkkür edirəm müəllimlər. Növbəti sınaqlarda Allah hər birinizə zehni acılığı versin. Sağ olun, sağlamlıq qalın.